Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bu hayatta bir insanın en büyük düçar olduğu musibetlerden biri nankör olmasıdır. Sahip olduğu nimetleri derk etmemesidir veyahut da derk etmek istememesidir. Veyahut da Allah Azze ve Celle'nin ona bahşettiği nimetleri başkasına nispet etmesidir. Hatta mehluklardan olsa bile bir insanın bir insana elediği en büyük laqeydlikten, pisliklerden biri bir insan bir insana yaxşılıq eliyipse onu görmemezlikten gelip laqeyd yanaşıp nankörlük etmesidir. Hadiste gelir Peygamber sallallahu aleyhi ve sellem buyurur, insanlara teşekkür etmeyen Allah'a teşekkür etmiş olmaz. Demek istediğim nedir? Bir məsəl var. Deyirlər ki, bir gün bir insan baxır, filanın maşını var, baxalı maşını var, filanın baxalı evi var, üstü başı var və qədərindən Allah onu böldüyü paydan şikayet eləyərək deyir ki, bu var devlet, bu səfalət, bu mülklər paylanarken biz hardaydıq? Sanki qədərindən, halından şikayet eləyir. Yanındaki adam bunu eşidir. Deyir, səndən bir şey xahiş eləsəm, edersen mi? Deyir, bəli, edirəm. Əlindən tutur, xəstəxanaya aparır. Xəstəxananın içində biri gözünü itirib, biri yanıb, bədəninin bir hissəsini itirib, biri pis xəstəlikdədir, aparatlar altında nəfəs alır, o birisi bədənində, vücudunda olan pis xəstəliklərdən qışqırır, dözülməz bir səslər çıxardır, o biri insan soyuq su içməyə həsrət qalıb, o birisi ağzınla yeməyin dadını ala bilmir, boğazından qidalanır, kimisi qarnından qidalanır, şlank vasitəsilə ona belə bir sual verir. Görəsən, bu xəstəliklər, müsibətlər paylanarkən biz hardaydıq? İnsan, Allah Azze ve Celle ona nəsib etdiyi hər duruma insan həmd eləməlidir. Bugün insanlar var ki, bu dünyanı gözleriyle görmək istəyirlər. Kördürlər, sadəcə görə bilmirlər. Ana atasını görmək istəyirlər, övladlarını görmək istəyirlər. Ümumiyyətlə, görmək nimətinə həsrət qalan nə qədər kör insanlar var. İnsanlar var ki, iki kəlmə də olsa belə danışmaq istəyir. Yəni, sevdiyi adıma səni sevirəm deməyi bilmək istəyir, arzulayır. Ən azından Quran oxumaq istəyir. Bir insanı çağırmaq istəyir, adını çəkmək istəyir. Amma danışa bilmir, laldır. İnsanlar var ki, ətrafında insanların dodaqlarının qımıldadığını görür, tərpəndiyini görür. Amma acaba görəsən bunlar nə danışırlar deyə bir kəlmə də olsa eşitməyi arzulayan insanlar var. İnsanlar var ki, oturaq xəstəsidir. Sən rahat-rahat tullana-tullana, sallana-sallana, rahat-rahat yeriyərkən o insanlar iki addım olsa belə, iki addım olsa belə yerimək həsrətini çəkənlər var. Yerimək istəyənlər var. Sən əgər görürsənsə, danışabilirsənsə, eşidirsənsə, ağzın dadı bilirsə, yeriyə bilirsənsə, əlhəmdülilləhdir və Allaha qarşı asili eləmə və Allaha həmd elə və bil ki, böyük nimətlərə sahibsən. Allah Azze ve Celle Quran-ı Kerimdə buyurur, İnnəl insənə li rabbihi ləkənud. Həqiqətən insan, bu insan Allah'ın o qədər nimətlərini görməməzlikdən gəlməklə onu yaradana qarşı nankördür. Allah bizi nankörlükdən, Allah Azze ve Celle bizi görməməzlikdən gəlməkdən qorusun, Allaha yaraşar bəndələrdən etsin. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu.